Əziz dostlar, hər vaxtınız xeyr olsun. Bilirsiniz ki, hər bir kəndin, hər obanın, mahalın, elin öz tarixi var və təbii ki, o tarixi də yaşadan, yaradan şəxsiyyətlər var. Buzovna qəsəbəsində də 1918-ci ildə həyatını fəda etmiş, malını, mülkünü fəda etmiş. Hamından gözləmək olar, səndən yox. Buzovna qəsəbəsində də həyatını, malını, mülkünü, hər şeyini xalq yolunda, vətən yolunda fəda etmiş bir insan olub. Təbii ki, bu insanlar çox olub, fərqli sahələrdə olub, amma və onlardan gözlənilər də. Çünki bəzi insanlar var ki, onlar qəhrəmanlıq üçün doğulub. Amma bu niyyətlə dünyaya gəlməmiş, amma sonradan həyatını ona həsr etmiş. Bu iş uğrunda da dünyadan getmiş insanlar olub, onlardan birinin də bugün stendinin açılışıdır. Stendi biz bunun bir dəbdəbə ilə üstünə bir parça salıb, onun bir açılışını da yaradə bilərdi, amma bunu artıq bildiyi, lazımsız bildiyi. Çünki elə ömrü boyu bu insanlar dünyadan gedəndən bu günə qədər elə o pərdənin arxasında qalırlar. O bir dəfə dələrlə işıqda görsənsinlər, gözümüzün qabağında olsunlar, nə bilə onları pərdə arxasında saxlayır. Onları pərdə arxasında saxlayan bu vətənə, bu xalqa olan məhəbbətləri idi, o ruhların azadlığı idi, cismanı azadlıqlarını sevilə bilmədilər, özləri məhkum oldular və ən qorxusu da budur ki, o silsilə insanlar bəziləri heç məzarı da gömülmədi və ya gömülənə olubsa, bastırılanı olubsa, məzarların da harada olduğu bilinmədi. Biri də odurlar, məzarı bilinmədi. Bilinmədi. Yoxdur. Mən də onun üstünə gəlmək istəyirəm azı ki, Hacı İskəndər Abuzəroğlu 1875-ci ildə Buzovna qəsəbəsində dünyaya gəlir, bey ailəsində dünyaya gəlir, Ağoğlu, Beyoğlu. Və 1937-ci ildə də Qalçədər tərəfindən qətlə yetirilir və məzarı da naməlumdur. Biz ömür həyat tarixini deyəmiz burada Hacı Sultan bizdən yaxşı bilir. Onun həyatı haqqında, onun məqaləsi də qəzetdə də çap olunmuşdu, şəkillər də çap olunmuşdu. Amma mən qısa yenə bir məlumat verim ki, ümumi xəbərimiz olsun. 1918-ci ildə Bakıda erməni müsəlman davası düşəndi. Daha doğrusu, əslində bu dava biz adını qoymuş erməni müsəlman davası. Əslində biz dava eləmək niyyətimiz olmayıb. Onlar Bakını almağa çalışırlar, Bakıya hücum ediblər və bunu düşünülmüş şəkildə yerinə yetiriblər. Və siyasi köməkləri də olub, dəstəkləri də olub. Onun qarşısını almaq istəyən insanların üstündə bir rəhbər lazım idi. Onlara bir başçı lazım idi. O başçılığı öhdəsinə götürmüş bir şəxsdir. Və eyni zamanda da o başçının gələk biraz imkanı da olaydı ki, o insanları, əlinin altında olan insanları da silahlandıra bilsin. Bütün varını yoxunu, yəni əlində olan pulu, mal, dövləti o silaha xərcləyib. Onlar üçün silah alıb və onları silahlandıraraq başının ön tərəfinə aparan, orada o bir cəbhədə Bakının digər kəndlərindən olan qəhrəmanlarla bir yerdə döyüşən şəxslərdəndir. İndi bəzi məlumatlar var. Məsəl üçün, bizim hörmətli alimimiz Asif Rüstəmlinin bu barədə bir xeyli məqalələr çıxmışdı ki, orada bir neçə şəxsin adı çəkilir. Bu biri, məsəl üçün, Qaçaq Adil Kürdəxanadan, Qoçu Nəcəfqulu, Qoçu Qurbanqulu, Qoçu Qubad. Bu adamlar
nisbətən o dövrdən həm imkanlı adamlar, həm də söz keçən insanlar olduqlarına görə, ətrafında həm də silahlı adamlar olduqlarına görə, ətrafında böyük dəstə yaradaraq Bakını müdafiə eləmişlər və bu o dövrə qədər vacib idi ki, Qafqaz müsəlman ordusu onların köməyinə çatsın. Təbii ki, böyük itkilərimiz olmuşdu. Qarşımızda iki dəstələrlə, silahlı dəstələrlə bizim o silahlı dəstələrin arasında böyük bir fərq var idi, hərbi fərq var idi. Və bu, təbii ki, qeyri-bərabər döyüşlərdə bizim Bakı cəmaatı daha çox məğlubiyyətə uğrayırdı. Yəni, məğlubiyyətə uğrayırdı, əslində çox şəhid verirdi bu barədə. Amma ardı-arası kesilməyən bu dəstələr gəldi müddətcə, təbii ki, Bakı qorundu, Bakı cəmaatı qorundu və nəhayətdə Türk-Qafqaz müsəlman ordusu Bakı daxil olaraq bu erməni-müsəlman davasına son qoydu. Yəni, bizim müsəlmanların davasına çatdı. Bu dayandığımız yer, bu böyük bina, işıqlı bina, həm bu kişinin, bugün o xatirəsini yad etdiyimiz Hacı İskəndərin binası yeridir. Ki, onun özü, öz istəyi ilə Azərbaycan mədəniyyətinə bağışlamışdır. Və bu da görürsünüz ki, nə gözəldir, bilməm, ona təsadüf demək olmaz bunlarda. Təbii ki, bu bir zərurətdir ki, bu günləri həm o binanın içərisində həm Azərbaycan mədəniyyəti, həm də Azərbaycan ədəbiyyatı bir yerdə qərar tutub. Və mən uzun danışmaq istəmirəm. Hər tərəfdən, hər nöqtədən bir xəbər verdim ki, ümumi məlumat verdim ki, bu daha bizim xəbərdar şəxslər, kəndin ziyalı şəxslər ki, burada toplaşıblar, bizim şairlərimiz, zaman şairlərimiz burada iştirak edirlər, kənd axsaqqalları iştirak edirlər. Onların ümumi məlumatı var, indi yəqin ki, onlara söz verəcək, onlar bir-bir danışacaqlar. Və ən gözəl tarixi yaşadan yer məktəbdir. Mən belə başa düşürəm. Ne üçün? Çünki həm orada tarix müəllimləri var. Bu öz yerində. Həm də gələn nəsillərə kim olduqlarını çox rahatlıqla deyə bilən və ümumən müraciət edə bilən, xitab edən yerdir məktəb və bizim də 125 nömrəli məktəb bu barədə ən öndə gedənlərdəndir. Təkcə Buzovna qəsəbəsində deyil, ümumiyyətlə Azərbaycanda və onun müdürü də buyurun bizi ilə, Zeynəm xanım ilə iştirak edir. Zeynəm xanım, buyurun siz də bir neçə kəlmə söz deyin. Yəni, axırda dua edin. Sonda, sonda mən şurada bir yana oxa düşsün. Yaxında bir yana oxa. Hörmətli həmkəndlilər, gələn qonaqlarımız, mən də bugün böyük bir fəxarət hissi keçirdirəm ki, Azərbaycan tarixində xüsusi yeri olan, qəhrəmanlıq tarixi yaradan bir kəndimizin sakini Hacı İskəndər haqqında biz xüsusi lövhə açırıq, onu qeyd edirik. Bilirsiniz, tarixi yaradanlar var, tarixi yaşananlar var. Bizim üçün Hacı İskəndər bir daha bu zonanı yaşatdı, yaratdı. Biz isə onun davamışları buna daha layiqincə yerini yetirərək yaşatmalıyıq, bu tarifi yaşatmalıyıq. Mən Hacı İskəndər haqqında onu bilirəm ki, çox qəhrəman, çox xeyirxah, misyonat xarakterli bir insan olub və ondan sonra gələn onun nəsli haqqında mən danışmaq istəyərdim ki, onun nəvələri bizim məktəbimizdə oxuyublar və bu anda babamın dediyi bir misralar yadıma düşdü. Bir əsl olan öz əslini yetirməz, bir nəsillər mənzil başa yetirməz, hər ağacda heyvə olmaz, nar olmaz. Misli Süleyman olsa da əsli Süleyman olmaz. Doğrudan da Hacı İskəndərin nəvələri öz əslini göstərdilər. Onlar misilcə yox, əslcə, əsl Hacı İskəndərə layiq evlatlar oldular. Bugün yüksək balla, 600 ilə yuxarı bal toplayaraq ali məktəblərə daxil oldular. Çox layiqli, çox savadlı, ziyalı şagirdlərimiz oldular. Mən bu şagirdlərlə fəxr eləyirəm və bir də fəxr eləyirəm ki, mən zonalıyam və deyir, qızıl el, mən özüm ixtisasçı kimyaçıyam. Demək istəyirəm ki, qızıl elə bir şeydir ki, əldə də parıldayır. Onu uzun illər torpağın altında saxlasan da, külək qopacaq, torpağın üst qatı soğurulacaq, qızıl yenə də parıldayacaq. Bizim Hacı İskəndər bax belə idi. Uzun müddət onu Sovet İmperiyası torpağın altına, qara torpağın altına gömürdü. Qoymadı görsəniz, qoymadı ki, biz bu tarixi bilək. Amma günəş çıxdı, müstəqillik günəşimiz çıxdı. Bugün bizim həmin torpağın altında olan qızıllarımız üzə çıxır. Mən buradan fəxr edirəm və bunu eləyən insanlara, bunu yaşadan insanlara, xüsusilə bizim marifpərvər, tərəqqipərvər, təhsilpərvər axundumuza, məktəbpərvər axundumuza minnətdaram. Bizim həmişə adında bu zonalı fəxrlə qeyd edirlər, yəni Arif bu zonalıya minnətdaram. Çox sağ olun, hamıza.
xoş gəldiniz deyirəm və bu tarixi yaşatdığınıza görə sizə sağ olun deyirəm. Çox sağ olun. Mənim çox sağ olun. Mən Zeynəb müəllimə qatılıram o qızıl barədə. Sözləri də qızılla yazılır. Mən onu da qeyd edeyim ki, Rəfaq rəssam bizim kəndimizin, deyəcəyim kəndimizin rəssamı, amma bir adam 50 il ömrünü rəsmə həsr eləsin, ona da kəndin rəssamı demək olmaz. Amma biz fəxrlə deyirik kəndin rəssamı ki, çünki bu, hər kəndə, hər yerə özünün o xüsusi sahənin biliciləri, mahir biliciləri lazımdır. Respublikanın əməkdar rəssamıdır, professorumuzdur bizim, gözümüzün haqlı qarısıdır. Onun zəhmətidir. Yəni, ondan xahiş elədi ki, bu lövhəni yaratsın, bu stendi yaratsın və görürsün ki, onu da Zeynəb xanımın dediyi kimi qızıl hərflərlə yazılacaq. Biz bu gün bura yazılır qızıl hərflərlə. Biz görürük, bu şişədir, nə desə bu materialı, bu xarab olacaq, gedəcək, hər şey fanlı olduğu kimi. Amma əsas məsələdir ki, biz bunu beyinlərimizə, övladlar, ailələr övladlarının beyinlərinə yazsınlar. Biz yazışıyla hər kəsə yazan Allah Taala deyir ki, ən yaxşı insan odur ki, dünyada özündən sonra bir əsər qoysun. Əsər yazı ilə qoyulur, şəkillə qoyulur, üç şeylə əsər qalar, onun ikisi daimi qalar, biri isə yaddaşlarda yaşayan, səsdir, yazıdır, şəkildir. Əslində yazı özü də bir şəkildir, bir şəkil formasıdır. Heç nə edə bilməsən, bunları da bacarmırsan, yaza bilmirsən, oxuya bilmirsən, danışa bilmirsən. Heç olmazsa bir, deyirlər ki, belə bir söz var, bir əməlsarı övlad qoyulur. Övlad dünyaya götür. Çünki o əməlsarı övlad, yəni bayaq dediyimdə o qəhrəmanın üçün doğulmamışdır. O əməlsarı olduğu üçün o çətin vaxtda o qanını göstərdi, o sarı əməlini göstərdi, o məqamda qəhrəman oldu. Əməlsarı övlad onun üçün dünyaya götürmək lazımdır ki, o dar günün qəhrəmanı olsun. Lazımdır, qəhrəmanı dünyaya götürmək mümkün deyil. O misiyinin dünyaya gələndən yalan şey, o nağıllarda olur, lətifələrdə olur və yaxud da o hansısa o qərbi siyasətlərdə olur, bizim müsəlman xalqlarını, müsəlman ölkələrini zəbt edəmək üçün yaradırlar onu. Yox, əsr qəhrəmanlar içəridə qəhrəmandırlar. Heç kim özünün hansı məqamda nə edəcəyini bilmir. Ən çətin anda, ən dar ayaqda hansı addım atacağını bilmir. O an gələn kimi spontan qeyd-i ixtiyarı attığı addım göstərəcək o qəhrəmandır, yoxsa nanəcildir, nankordur. Bu qəhrəmanlarla nankörlər arasında olan fərq həmin hadisələrlə üzbəüz qaldıqları anda müəyyən olunur. Və təbii ki, bu zona əhalisi burada iştirak edənlər, hər kəsən bir hacı da olsa Hacı İskəndər barədə məlumatı var. Çünki Hacı Sultan 2003-cü il idi gəlir ki, 2014 il bundan əvvəl, 14 il bundan əvvəl onun Hacı İskəndərin evinin yanında onun barəliyyətini. Şəkillər də var. Var bu da şəkillər də var. Hacı göründüyü kimi. Onun açılışı oldu və möhtəşəm bir açılışı oldu orada, evinin qarşısında. Və bir çox şairlərin, bu zonda yaşamış böyük insanların yaşadığı binanın yanında bu cür açılışlar olmuşdu, şəkilləri vurulmuşdu, onlar haqqında kiçik məlumatlar. Amma Hacı İskəndər xüsusilə maraqlı idi cəmaq üçün. Ne üçün? Çünki şair olanda o dəqiqə tanınırsan, bilmirəm, musiqiçi olanda tanınırsan, rəssam olanda tanınırsan. Amma bir sadə bir insan olub. Yəni bu cür əlində Allahın verdiyi sənə istedadlar olmadan canlı verməklə tanınmaq bu başqa bir şeydir. Özü də neçə il gizlədiləndən sonra qəbri belə olmadan tanınmaq böyük bir şeydir. İndi bizə, mənə işarə verirlər ki, Hacı Nazım mərhum söz verir. 500 kəlməlisiniz. Bu qıraqdan gələn qonaqlarımız da var burada. Onun üçün bir az da gəl burada deyən rahat. Bugün gözəl bir tədbir keçirilir. Kəndimizin demiyorlar ki, peki de milli qəhrəmanın səviyyəsində olan bir qəhrəman adı zikr olunur, onun adına bir vəfa çalır. Belə bir gözəl kəlam var, deyir, keçmişə güllə atsan, gələcək səni topa tutar. Biz bugün keçmişə güllə atmaq, keçmişdə güllələrini aşkara çıxardırız. Yəni, ondan gələcəyə təhvil edir. Yəni, bugünkü zaman keçmişlə gələcək arasında bir köprüdür. Biz bugün həmin qəhrəmanları təhvil edirik gələcək nəsillərə. Adətən biz qəhrəman deyəndə 41-45-i nəzərdə tuturuq. Çünki biz ən çox tanıdığımız 41-45-i ikinci dünya müharibəsinin
Böyük Vətən müharibəsinin qəhrəmanları niyə görə? Çünki kimi tanıdı? Qafur Məhməd tanıdı, Safir Məhməd tanıdı, Mehdi Səhzadəni, Cəbrail, Əhmədiyyə Cəbrail, yəni az qəhrəman tanıdı, Sovet İttifaqı qəhrəmanıydı. Niyə görə keçmişə tanıdı? Çünki onlar ermənilərə qarşı vuruşurlar. O vaxt hakimiyyətdə, demək olar, dövlət təhlükəsizlik oldu, o vaxt NKVD deyildilərdi, işləyənlərdir, mavullərin əksəti ermənilər oldu. Bayağı Hacı Sultan söhbət edildi, yəni onu görürsə qəbri deyək göstərmədilər cəmatı, qəbri deyək bilinmir, aradır. Niyə? Çünki ermənilərə qarşı vuruşduğuna görə onlar demək, çox təəssüf ki, bu cür qəhrəmanlar bəlkə də çox olur. Niyə ki, zonu kəndə, başqa kəndlərdə də. Amma onlar haqqında məlumatımız azdır. Bugün həmin bu işi təşkil edənlər, əvvəxsus Hacı Sultan, Hacı Arif, Rüvayi Məlum, çox təşəkkür edirlər ki, bu keçmişi aşkara çıxardırlar və gələcəyə ötürürlər. Bu daim qalacaq. Allah sizdən razı olsun, bu tədbirə görə, bu işə görə sizə Allah uzun ömür versin. Çox sağ olsun. Mən bir şeydə qeyd edeyim ki, bu, bizim adımız çəkilir burada. Onsuz da bu işin əvvəlini və özünü qoyan Hacı Sultan olur. O öz yerində. Bizim bir Hacı Novruz dostumuz var, onun da zəhmət var bu işdə. Və daha doğrusu bu stend məsələsinin bəlkə də araya ərsəyə gəlməsini, bu düşüncənin bu reallaşmasını da səbəbkarı oldu. Ona da sizin adınızdan, öz adından da təşəkkür edirəm burada. Sağ olsun, var olsun. Böyük zəhmətini çəkib. Bu işi də öyrə, bir çox işlərdə yardımcı kömək olur bizə, amma bu işi xüsusilə təqdirə layiqdir. Bir də, biz iki elm var ki, mən onları elm saymıram özlüyümdə, özüm üçün də, bu subyekti fikrim. Biri tarixdir, biri ədəbiyyat. Çünki bunlar hər elmin tarixi var, elmlərin elmidir bu. Hər elmin öz tarixi var, hər elmin də ədəbiyyatı var. Heç bir elmdə tarixsiz mümkündür olsun, nə də ki ədəbiyyatsız mümkündür olsun. Ona görə biz ədəbiyyatı tarixi indi belə ümumiləşdirmiş, ona ad vermişik ki, bunlar elmdir. Yəni ayrı-ayrılıqda isə hər bir şeyə aiddirlər. İnsan mövcud olandan, insan düşünəndən, mən onu yazı ehtimalını heç qabartmıram, düşünə bildiyi vaxtdan bu yana nə varsa, həm tarix, həm ədəbiyyatdır. Tarixi, yazmaq üçün tarixin də bir ədəbiyyatı lazımdır olsun. Ona görə bu şeylər bağlı olduğuna görə, bugünkü bizim söhbət açdığımız, ki bu ümumiləşdirilmiş bir simadır. Əslində, tanımadığımız adamlar var ki, onunla bir yerdə bu zonadan neçə nəfər insanlar şəhid düşüblər, gediblər, canlarını, qanlarını veriblər. Bəlkə o, nisbətən ağa olduğuna görə seçilir də onların arasında, onun adı daha çox hallanır. Amma o ilə bir yerdə çiğin-çiğinə vuruşan, şəhid olan insanlar, onların ümumiləşdirilmiş simasıdır Hacı İskəndər bugün. Onu bizə çatdıran, onu geniş şəkildə təbliğ edən, ümumiyyətlə Azərbaycan tarixini, Azərbaycanın keçmişini hissə-hissə, necə deyərlər, təfərrüatı ilə təqdim edən insanlar bizim ədəbiyyat müəllimlər, tarix müəllimlərimizdir. Ədəbiyyatı da bura qatıram. Çünki ədəbiyyatla tarix bir-birinə bağlıdır. Mən necə ədəbiyyat əhli ola bilərəm ki, tarixi bilməyim? Mümkün deyil. Tarix hər bir şeydə vacib. Riyaziyyatçı da olsan, tarixçi olmalısan. Bilmem, filosofsan, yenə tarixçi deyilsən, sən heç nəyə lazımdır. Tarix hər bir şeydə vacibdir və təbii ki, bizim dəfələrlə onun vurduğu tarixi söhbətlərdə iştirak edib ki, tədbirlərdə iştirak edib ki, elmə, məlumə burada iştirak edib, xarş edir ki, biz kəlbisizdir biz. Öncə mən Arif müəllimə, yəni çoxdan tanıdığım və sənətinə böyük hörmət elədiyim Arif müəllim, o tarix haqqında da ürəkdən tikan çıxardığım sözlərinə görə təşəkkür edirəm. Belə bir deyim də var ki, bir tarix ən pis şagirdləri olan ən yaxşı müəllimdir. Və ona görə pis şagirdləri olan ki, biz çox vaxt tarixdən nəticə çıxartmırıq. Bax, elə öz keçmiş tariximiz, Hacı İskəndərlə bağlı 18-ci ili, 1918-ci il Mart soyqırımında o dəhşətli günlərdə Azərbaycanlıların, Bakılıların harayına çatmış, belə bir qəhrəman insanın tarixini biz uzun müddət bilmirdik. Bir neçə il bundan öncə Hacı Sultan mənə bir kağız bərəqət, nədir bu, qəzet parçası göndərdi, Hacı İskəndərin haqqında verilən məlumat və mən özüm utandım ki, bu vaxta qədər bu şəxs haqqında bilməmişəm. Amma sonra da öz-özümə dedim ki, mən necə bilərdim ki, bunun haqqında heç yanda məlumat yoxdur, yəni bu insan haqqında heç yanda məlumat verilməyib. Amma yenə çox sağ olsunlar ki, bir var tarixi yaradanlar, bir var tarixi yaşadanlar. Əgər Hacı İskəndər tarixi yaradıbsa, tarixi yaradanlardan biridirsə,
bizim axundumuz da, sonra Hacı Arif müəllim də, digərlə burada iştirak edən hörmətli şəxslər də, onlar da tarixi yaşadanlardır. Biz həm yaradanlara minnətdarıq, həm də yaşadanlara minnətdarıq. Heç vaxt bizdən keçmişin zavallı olmaz. Yəni ki, bugün yəni keçmişin ayaqları üstündə durur. Keçmiş olmasa, gələcək də olmaz. Və biz bunları sevə-sevə bu qəhrəmanları, şagirdləri öyrədirik. O vətənpərvərlik tərbiyəsində onların nümunə gətiririk. Çünki bugün torpaqlarımız işğal altındadırsa, bizə Hacı İskəndər kimi qəhrəmanlarla çox lazımdır. Düzdür, Mübariz İbrahimovlar və digər qəhrəmanlarını sübut elədilər ki, onların əməli hələ də yaşayır, yəni qəhrəmanlar yenə yetişəcək. Və biz arzu edək bu gün olsun ki, torpaqlarımız azad olsun. Və biz bütün o qəhrəmanlarımızın ruhunu, o cümlədən Hacı İskəndərin də ruhunu şad edək. Çünki mənə elə gəlir ki, yalnız bir məsələ hamısını bugün Azərbaycanların hamını düşündürüm. O da torpaqlarımızın, vətənimizin azadlığı, torpaqlarımızın bütövlüyü. Və bu işdə hamımıza dəyanət, şücayət, səbir, təmkin, hər şey nə lazımsa arzu edirəm. Və mənə qəfildən dəvət elədir ki, mən bilmirdim, nə münasibətlə gəlirəm. Heç xəbərim yox mənə məsələ. Sadəcə Zeynəm mənə dedi ki, ora gəl saat 2-də. Və gəldim, çox belə gözəl bir tədbirin iştirakçısı olduğum üçün özümü xoşbəxt hiss edirəm. Və burada iştirak eləyənlərə, bu tədbiri təşkil eləyənlərə, biz Hacı Sultanla 97-ci ildə Şah İsmail Xətainin 510 illiyi ilə başlamışıq. İndi hörmətli ruhu şad olsun Hacı İskəndərin vəfatının 80 illiyidir. Yəni bu tədbirdə rastlaşıb görüşürük. Allah canını sağ eləsin. Sizə də minnətdaram. Rüvayə müəllimə də, digərləri Hacı Şahin də burada görürəm, tanıdıqlarımı deyirəm. Yəni Allah hamısını canına sağ eləsin ki, bax kəndimizin tarixi yaşayır, yaşayacaq və həmişə ayaqda qalacaq. Bir daha minnətdarım. Çox sağ olun. Teşəkkür edirəm sizə, biz mən müharibədə olduğum üçün özüm o həyatı yaşadığım üçün, o ölümlə üzbəüz qaldığım üçün çox asanlıqla deyə bilərəm sizə ki, bir güllə və ya bir insanın sağlığı, saqqalmağı, bir insanın ayaqda olmağı bütün tarixi dəyişə bilər. Tarixi axınını dəyişə bilər. Və məsələn, bir misal deyim, axında baxdım, yazıma düşdü, Həmzənin ölümü. Və o filmdə də verilirlər, düzdür, o ölümü, o müharibənin də əhval-ruhiyyəsini dəyişir. Nə üçün? Çünki bir insan bir yerdə varsa, onun ətrafında olan insanlar onun gücünə də inanıb güclü olurlar. O başqalarına da güc verə bilir. İndi biz bilmirik, bəlkə də həmin o 18-ci ildə, bir də A tərəfdə o döyüşüblərsə, o ərazidə, güclə deyirlər, bəziləri güclə yaxınlığında olub döyüşlər, bəziləri Raman altında olub döyüşlər. Yəni, bu belə bir sərhəd xətti olub, deyişib tez-tez o. Orada bir, məsələn, Hacı İskəndərin varlığı tarixin bəlkə axında deyişir. Bizim xəbərimiz yoxdur bundan və heç vaxt olmayacaq da. Bu, o bir film lenti kimi artıq ötüb keçmişdir, onu heç cür geri qaytarıb, o səhnəni sezə bilməyəcək. Onun ətrafında olan insanlara hansı qüdrət, hansı gücü verib. Onun o, öz malının ülkünün hesabına aldığı silahlar, sursatlar nəyə xidmət edib və nə qədər xidmət edib, biz onu bilməyəcəyik. Amma bir dəqiq bildiyimiz odur ki, bu xidmət olmasaydı, nəsə bugünkü kimi olmayacaqdır. Deməli, bu bugünkü kimi olmağın, bugün Bakının azad olmağın, bugün Bakının bir müsəlman şəhəri kimi, Azərbaycan şəhəri kimi qalmağında onun da böyük təsiri var. Özdə mən sizə deyim, tarix üçün, müəllimə burada da bizdən də yaxşı bilib, 100 il, 500 il, bəlkə 1000 il də bir zaman deyil. Elə sürətlə axır ki, tarix üçün zaman deyil. Bu hadisələr təkrar da ola bilər. Bir də yeni Bakıya hücumlar ola bilər, yenə də Bakı istənilə bilər ya, və yaxud başqa tarix hadisələr ola bilər. Bu insanlar həm də bir örnəkdirlər ki, vətəni, torpağı necə qoruyarlar. İnşallah Allah qismət eləsin bizə, o gün olsun ki, bu əldən çıxmış torpaqlarımız ki var, günlərin bir gün yenə onlar qayıdacaq. Mümkün deyil qayıtmasın. Bir yerdə ki, bir türk övladının məzarı var, ora mütləq elində sonunda türklərin öz dilinəcisi bizim bizə qayıdacaq və biz özü qayıdacaq. Biz də onlar kimi canımızı qoyacaq, qanımızı tökəcəyik. Bunları geri qaytaracaq inşallah. Və mən istəyərdim ki, bizim gənc şairlərimiz var orada. Şairlərimiz bir neçə şeir desinlər. Vətənpərvərlik yoxdur. Əvvəldən demişdir, ama sən bir neçə şeir. Bunlar bizim Xəzər bölməsinin poeziya klubu var. Eyni zamanda poeziya klubu ziyandır. Elə yüce yaxşı olsun.
Deməli, Xəzər bölməsinin poeziya klubunun üzvləri. Amma eyni zamanda onu da deyim ki, indi məqam düşmüşkən deyim, lentə də düşsün. Bizim bu Xəzər bölməsi Yazıçılar Birliyinin Xəzər bölməsindən iki nəfəri biz bu il Azərbaycan Yazıçılar Birliyinin üzvü eləyik. Onlardan biri Hacı Sultan Əlizadə, biri də Ağa Səlim Əmridir. Təbrik edirəm onları, siz də bir alqış edirsiniz. Sizin zəhmətlər üçün də sizin bu gənc ocağın oğlandır. Bir neçə şeir oxuyacaq bizim üçün, ya bir şeir oxuyub özür deyək. O işlər də oxuyar. Nizat haradadır? Nizat şeiri var. Hər şey vətən üçün, budur ən ağlı şuarım. Hər şey vətən üçün, budur ən ağlı şuarım. Sənsən şərəfim, izzətim, eşqimlə vüqarım. Uğrunda verim can, ola qoynunda məzarım. Mən aşiqinə, sən mənim öz sevgili yarım. Məndən ala bilməz səni biganə. Mənimsən, canı Azərbaycan, ana yurdum, vətənimsən. Cənnət desəm ünvanına səhv etmərəm əslə. Can tazələnir hüsnünə etdikcə təmaşa. Eşqindir sənin bəxş eləyən ömrümə məna. Mən eşqin ilə şuurə gələn bülbül şeyda. Sən bağlı behiştim, əbədiyyətcə mənimsən. Canı Azərbaycan, ana yurdum, vətənimsən. Gəldim qədəmim şövq ilə toprağına qoydum. Sevginlə göz açdım, səni gördüm, sənə uydum. Səndən dilim ağzımda yanar söyləsə doydum. Fani olub eşqində bəqa zövqünü duydum. Sən varlığımın mənşəyi, ruhum, bədənimsən. Canı Azərbaycan, ana yurdum, vətənimsən. Səndən uzaq əmri sürəcək ömrünü köbrək. Səndən uzaq əmri sürər öz ömrünü kövrək, yetmək olar ancaq sənə qəlbindəki istək. Hicrinlə verər can, diləyi olmasa gerçək, səndən alıram kam ana qoynundan uşaq tək. Sən qəm dolu dünyada pənahım, güvənimsən. Canı Azərbaycan, ana yurdum, vətənimsən. Canı Azərbaycan, ana yurdum, vətənimsən. Nəsrigər bir də sən, Nizam Nəsri. İnşallah sən də bilirsən də yaxşı-yaxşı şeirlər oxuyacaq. Yaşlılar və deyirsən gözləyir. Qəm yeməm ölsəm də ey dil, cavidanımdır vətən. Bəzbək. Qəm yeməm ölsəm də ey dil, cavidanımdır vətən. Hər nə qədri var nəfəs cismimdə canımdır vətən. Şəkk yoxdur ki, cəhana xəlq olan gündən mənim eşq möhrüm qəlbimə vurmuş xoş anımdır vətən. Can quşum şövqi ilə bu gülşəndə pərvaz eləyir, ruhumu etmiş müəttər gülsitanımdır vətən. Hər soyuq rəftar ilə sarsılmış üzgün könlümü xoş nəvazişlə isitmiş aşiyanımdır vətən. Nəzr qıldam nəsr bu topraq üçün can nəqdini, Cəng meydanım, fədakarlıq məkanımdır vətən. Cəng meydanım. Bir soruşum. Deməli, bu məsələmizi laf belə çox uzatmaq da istəmirəm. Çünki inşallah günlərin bir günü bu cür açılışıdır. Bu sadəcə lövhənin açılışıdır. Bu biz stendi qurulub. İnşallah bunun davamı da gələcək. O günü də biz sizi dəvət edəcəyik də bir başqa cür keçiriləcək bu tədbir. Amma indi isə son sözü, bu işlərin bütün hamısının səbəbkarı, bu zəhmətlərin səbəbkarı. Biz bəzi adamlar var ki, onlar da yaşadığı yerin, bu qəsəbə ola bilər, şəhər ola bilər, hətta ölkə ola bilər, o yerin mədəni mühitini, mədəni av-havasını dəyişir. Çox belə deyək, qanı edərdi bizə, yanına rahatçılığa bir əsasımız olmazdı, desəkdir ki, bu bir, hər hansı bir sahə ilə bağlıdır. Ki, labuddur, burada qəribə nə var ki, və heç kim bir narahat olmazdı ki, birdən yaxşı alınmaz, necə çıxarırız. Amma insanlar da var ki, hansı sahəyə əl atsalar, orada mütləq uğur müvəffəq olurlar, uğur qazanırlar. O, belə bir adamdır Hədis Oltan. Bizim dostumdur ki, ona görə demirəm. Hələ hamımızın dostudur o barədə. Kim deyər ki, mənim qəlbimə deyib, mənim yüreğimi sındırır, məni incidir? Kim deyər onu? Heç kim deməz.
belə bir adam çıxmaz yəni dünyaya, dünyada yoxdur. Amma hər hansı sahəyə əl atsa, orada mütləq uğur qazanacaq. Ona görə yox ki, o uğur istəyir. Ona görə ki, o sahənin vacibliyini görür. Və bu şəxsin də, Hacı İskəndərin də demək olar ki, tanınması, ortaya çıxması, onun haqqında sonradan o əsərlərin, monografiyaların, mənbələrin yazılması, tarixi mənbələrinin axtarıb tapılması, arxivlərdə hamısının səbəbkarı, bu işin təşəbbüskarı özünü qoyan Hacı Sultandır. Gəl əməllərdə cavab edin. Bismillahirrahmanirrahim və bihi nəstəyim. Mən hamımıza təşəkkür edirəm. Bu məclisin bir ecazı var, bir möcüzəsi var. Möcüzəsi bundandır ki, birdən biz buradan dəvət edəsəydik, burada yerləşməzdilər. Mindən adam yığılacaqdır bura. Həqiqətən heç kim bilmir. Biz hələ bu bir iki gün içində oldu da, iki gün içində bu fikir olub ki, sağ ol professor, professor sanırlar da, əməkdar ressamsan, Allah canısın. Sürən, dünən yox, sürən yox. Ya dünən bulmuşdum o. Sırağa gün, cümə günü idi deyəsən də. Cümə günü, Dünən vurmuşam. Cümə günü vurmuşam. Sizə bir yerə gəldim, araya gəldim, dünən. Cümə günü vurmuşam bunu. Vüqar dedi mənə ki, məkçiddə ki, asli löhəni vurdu. Cümə seyirdir əyyam. Cümə günləri ağasıda ən əziz gündür. O gündə löhəni asılın. Biz xəbər eləməmişik. Ən yaxın dostlarla söhbət işmiş ki, belə bir şey. Kimdir az gəlibsə? Ürəyimi istəyən dostlardan bir neçə fər məkçiddə möminlərimiz, məktəbdə müəllimlərimiz. Rast gəlib bizə ki, bu barədə ki, bir məhrəmanı bir, yəni bu heç kim incimi sabah işlərlər ki, yəni bilərlər biz burada. Görürsünüz ki, burada hamısı meclisin üzvləri dərsə gəlirlər bunlar hamısı. Bunu işləyir. Yəni burada kimsə işlər, başa salınırlar ki, yəni biz burada dəvət olmayıb ümumi bu meclis. Bu doğrudan da bir təbii bir meclis oldu, bir ecaz bir meclis oldu. Buna görə bu, mən çıxışlar hamısı dolğun, hamısı kamil, ətraflı, şeir qəşəng, söhbət qəşəng, məlumat. Mən görürüm, mən yer qalmıyor danışmaya. Aldı tarix nə ədəbiyyata? Bizim ən böyük dahilərimizdən belə bir misal var ki, tarix, ədəbi. Yəni, lor adamları başa salmaq üçün ki, sabahda olmayanlar ki, tam üçündən ki, tarix ədəbiyyatlıdır. Tarix nə ədəbiyyat? Misalı belə çəkilir ki, quşun iki qənədi kimidir. Quşun iki qənədi olub, biri tarixdir, biri ədəbiyyat. Quşun qənədi olmasa uça bilməz. İnsan üçün quşun qənədi kimidir. İnsan yaşaya bilməz, kamil yaşaya bilməz, arif yaşaya bilməz, aşıq yaşaya bilməz. Əgər tarix nə ədəbiyyatı bilməzsə. Bax, bu nöqtəyi nəzərdən. Bir də ki, burada qeyd olundu, Quran-ı Kərimdə də bu vardır ki, bir neçə dəstə var, üç dənə daha doğru dəstə var ki, insanlar var ki, onlar ölmürlər. Yəni ki, onlar həmişə yaşayırlar, həmişə yaşarlar. Birinci bu elm əhlidir, alimlərimizdir, biz görürük də, Nizami Gəncəvi, Füzuli, Əbu Əli İbn Sina, ən dahi alimlər, onlar əsərləri onları yaşadır, onlar elm əhli ölməz. Nizami görürsən, il-il dənə təzələnir, Füzuli təzələnir, Əbu Əli İbn Sina təzələnir. Çünki alim elmləri onları saxlayır, yəni elm əhli ölməz. İkinci dəstə təqva əhlidir. Təqva o da deməkdir ki, yəni ki, Allaha görə günah eləmir insan. Allaha görə günah iş görmür, Allahdan qorxur. Təqva əhli də ölməz. Bu da, məsələn, təqva əhli kimdir? Həzrət Səlman, Əbazər, Bilal, Azanlıyan. Bunlar təqva əhli olurlar. Üçüncü də ölməyən şəxslər, əbədi diri qalan insanlar qəhrəmanlardır. Mücahidlərdir ki, məsələn, qəhbəyə burada çıxışlardır, məsələn, Mehdi Hüseyin adını çəkmirlər. Məsələn, Mehdi Hüseyin Zadə ölmür, həmişə də cavandır, heykəli də ordudur, hər nesil üçün, hər gələcək nesil üçün o elə nümunədir. Çünki qəhrəmandır, nə qədər bu dünya var, o nümunə olacaq. Bax, Allah-u Teala da Qur'an-ı Kerimdə üç dənə nişan verir, yəni medal verir də. Bu dünyada o ki, qəhrəmanlara medal verirlər, çempionlara medal verirlər. Allahın da üç dənə xülasə medalı var Qur'an-ı Kerimdə. Birinci medalı, bayaq burada qeyd olundu, ona görə bu sözləri deyirəm, salih bəndələrədir. Biz namaz qılanda salamları belə deyirik, Əs-salamu əleyna və ələ ibadillahi salihin. Namaz qılanın sayı hesabı yoxdur. Milyonlarla insan müsəlman namaz qılır. Gündə 5 dəfə milyonlarla insanlar yaxşı adamlara salam verir. İbadillahi salihin nədir? Yaxşı əməl sahib olan bəndələrə salam olsun, milyonlarla. Və Hacı İskəndər bu, ibadillahi salihlərdən. O salamdan bu cür insanlara yaxşı əməl sahibi kim var çatır. Yəni Allahın birinci medalı
Salih bənd olmayıdı, yaxşı bənd olmayıdı. İkinci medalı təqvalı bəndir, muttəqindir Quran. Muttəqin, hudəndir muttəq, əlif, lam, min, zal, kəf, kitab, la, rey, müfi, hudən, lil, muttəqin. Müttəqilər kimi ya biz qeyd edirik, Allaha görə olan günah edəmirlər, günahlar. İkinci medalı Allahın müttəqilərdir, Allahdan qorxanlar, Allahı tanıyanlar. Üçüncü medalı Allah Quran-ı Kərimdə qəhrəmanlara verir, mücahidlərə verir ki, onlar qəhrəmandırlar, mücahidlər. Bu kəlməni ona görə dedim ki, bunun üçü də Həzir Şənlərdə olur. Həm elm əhli olun, həm təqva əhli olun, iman əhli olun, həm də qəhrəman olun. Ki, beyanları mən onu qeyd edirdim, ən əsası mənim üçün mömin adım olur. Çünki mömindən yüksək vəzifə yoxdur, mömindən yüksək mərtəbə yoxdur. Mömin, əsr mömin, Peyğəmbərlə, imamla çiğnədir mən, möminliyin dərəcədir. Allah diqqət əfləhəl möminun, Quran-ı Kərimdə ayrı ki, kim mömin oldu, o nicat qaldı, fəlah fəlaha çatdı. Əsr mömindir ki, deyir, kişinin iki dənə nişanəsi var. Bu iki dənə nişanə ilə kişi tanımak ki, necə kişidir? Biri secdədir, Allah-ı Teala aldı secdədir. Biri də səxavətdir. Bak, bu kişi xeyriyyəçi olur, səxavətdə olur. Həlaçıq olur. Və kətdə, mən Allah 94-də Azərbaycan dərvişləri Rövzəxanları kitabı yazanda məlumatı tutmuşam onunla. Kənddə bu, quzuğuna kəndirin işığı bu verilmiş. Lampaları olmuş, işçisi olur. Əl-Muxtar var deyə, azan çəkən. O, onun Əl-Muxtar işçisi olur bunun. Yəni ki, Əl-Muxtar axşam kəndə lampaları açarmış, işıqları yanarmış. Səhər sonra ki, havayı açıldı, lampaları işi uymuş. Yığarmış, onu da apararmış. Yəni, gecə lampaları, bütün kəndə işıqı özü verərmiş, özü bir təmənna. Yəni ki, bak, həm səxavət olur, kişinin iki dənə nişanəsi var. Peyğəmbərdən hədisdir. Biri Allaha secdə eləməkdir, biri də səxavətdir. Həm ikisi də olunduqda, həm səxavətdə olub, xeyriyyəçi olundu, həm də ki, Allaha mömin olub secdə deyəndir ki, mənim üçün gəlini danışdı Nisa xanım. O danışdı mənim üçün, erməni ziyalı 37-ci ildə adam göndərir ki, yəni bu hadisələrə görə ona həbs edirlər aparmaya, dalıyıcan gələnlər gəlirlər aparmaya, gəlin qapaqlarına deyirlər ki, övdədir namaz qırır, şam namazın vaxtı olur. Namaz qırır, gözlüyün namazı qutarsın, deyim ona, çıxsın bayraq. Giriblər içəri, bir gözlüyün. Namazın üstünə qədər aparırlar. Namaz qılan yerdən aparırlar. Aparırlar, şəhid edirlər, cənazəsini də evinə verir, mübətlə bu söhbətlər burada qeyd olundu. Yəni, bax, bu cür bir nümunəvi insandır və biz də onun ürünləri qismət olub. Təbii burada gəlində qeyd olundu. Yaxşı adamlarımız çoxdur. İndi bəzi adamların adını çəkirik. Bəzi adamlar belə işlərdə bizə kömək edirlər. Ancaq deyirlər, bizim adımızı çəkmir. Hələ biz bu işi Allaha görə edirik. Görürük, yaxşı işdir, biz də sizə dayalıq. Və bu nöqtəyə nəzərdən Allah onlara da can sağlığı versin. Və sizin hamınıza da can sağlığı versin. Mən neçə şey görəndə aşiqiyəm. İstər-istəməz yanıram, sevinirəm. Və biri atdır. Bilmirəm necə. Atı görürəm, yanıram. İndi Peyğəmbər mini yolu, imamlarımızın mini yolu, Peyğəmbərə atdır. Atı görürəm, yanıram. Görək tamaşa edeyim atı. Hoşum gəl atdır. Bəzən rayona gedirəm, maşın atmaq. Rayon yollandı, at çox olur. Hələ sürücəyir, amma saxlarsın, acı nə oldu? Halım dəyişdirəm, yox, at var burada. Atı var, halım dəyişmir. Ata baxmadan, təəccübəm, baxa görə atdır da. Yox, mən görə atı xoşum yəni. At zaman saxlayır. At ürəyidir, zaman saxlayır insana. Atda müsbət emosiya var, Quranda da bu barədə var. İkinci Azərbaycan bayrağıdır. Həqiqətən, Azərbaycan bayrağını görürəm. Ha, bir dənə dükan var idi, bir neçə il bundan var. Az-azıq gəlirdi onda bayrağı. Gördüm Azərbaycan bayrağı var. Nə adı bayrağı var burada? Misal 30-dan hamısını aldıram. Sabah biri gəlib bayrağı, ya hədsə oldan bayrağı hamısını aldı var. Görəm gəlib bizə çağırır. Ay əcə, bizə bayrağı lazımdır. Tükan deyə, ne edir deyəm öydə? Gəl, ne edirsə, deyəm xoşum gəlir. Yığılam evə. Gəl mənim bizi bağışlayıb, paylayıram. Yəni, məndən asıl da öyle xoşum gəlir. Yəni, bir neçə şey var ki, mənim xoşum gəlir. Biri də əskərdir. Harada bir dənə əskər görürəm əskər qiymində. Hərbi paltarda əskər görürəm, diyanmalıyam. Danışdırmalıyam bunu. Tanımıram, heç kim əskər durur. Soruşmalıyam, danışmalıyam. Da buraya ki, istəyirəm ki, 5-10 madı bulmasın sizinlə ya. Əskər, bizi qoruyan əskərdir. Əskər burada diyanı, vətəni qorumuz. Mən burada sahib əminama yaşaya bilmərəm axı. Və Allah-u Teala bizim əskər balalarımızı salamət edir. Allah-u Teala bizim ordumuzu, İslam əskərlərini, müsəlman əskərlərini, ələxus Azərbaycan əskərlərini, Azərbaycan ordusunu salamət edir. Bu vətəni, dini, xalqı, bir Peyğəmbərdən hədis var ki, bir saat
səngərdə əlində silah diyanırsan, bir saat burada sən diyanıb qoruyasan vətəni, bir ilin ibadətindən üstündür ki, gündüzləri oruc olasan, gecələri müstəhəb ibadətdə, gündüzləri oruc olasan, gecələri də namaz qılasan səhərəcə. Bir saat vətənin keşiyində diyanmağın savabı bundan çoxdur. Ona görə Allah Teala Azərbaycan ordusundan qələbə bəxş edəsin inşallah. Əsgər balalarımızı salamat edəsin, dinimizi, vətənimizi, xalqımızı, torpağımızı, əsgər balalarımızı salamat edəsin. O prezidentimiz bizə azadlıq verib. Bu gündən məsələn biz bunu burada eləyə bilməzdik. Prezidentin əmri olmasaydı. Prezidentimizin əmri vardır. Azərbaycanlıların soyqırımı günü martın 31-i. Bax onu biz rəhbər tutmuşuq. Onun əmri ilə bu işlər bu gündən rahat. Yoxsa bizim necə eləyə bilərdikdir? Yəni dövlətin rəhbəri. Başçısı da bu işlərdə böyük rolu vardı ki, diqqətlidir. Mən rayonlarda da gezmişəm, görəm ki, doğrudan 1918-ci ilin şəhidlərinin abidələri yüksək səviyyədə hər bölgədə qoyulubdur. Bizdə də bu cür yadla başlamışıq inşallah, gələcəyinə Allah xeyir etsin inşallah. Çox sağ olun, hamınıza təşəkkür edirəm. Çayımız olacaq, şirinimiz olacaq. Hamınızdan xahiş edirik ki, bir sıçan burada çay içir. Harı para getdi, meclisə var. Məgər dolanardım başıva şam səhər, yoxsa indi üzü vicran dərdi, məni can gəzdirirəm can dərdi. Kipriyün olmaq olaydı mümkün, gözübə kölgə salaydım hər gün, bürünüb inci kimi göz yaşıva, gecə göz dağı verəydim qaşıva. Kaş sizin bağın olaydım alağı, sən səhərlər dolaşaydın o bağı, mən də gizlincə sənin tək sənəmin, hər qədəm başı öpəydim qədəmin. Ya dönəydim Bakının yerlərinə, toxunaydım ara bir tellərinə, ya olaydım evimin bir otağı, bəziyəydim məni bayram qabağı. İndi çağıram budur göz yağışı tökün, boynumu pəncərən altında üçün, hönkürüm hər gecə çıx sən də səsə, canı təslim eləyim bir nəfəsə, canı təslim eləyim bir nəfəsə. Allah sağ olsun, bunlar bizim Azərbaycan ədəbiyyatının gələcəyidir ki, mən buna inanıram. Ne üçün inanıram? Çünki İndi dünya ədəbiyyatına baxanda elə bir boşluq var ki, elə bir xaos var ki, onların içərisindən bu cür istedadlı adamların tapılmağı, üzə çıxmağı və onların da bu işdə həvəsli olmağı hələ də özü bir möcüzədir. Sağ olsunlar, hamımıza təşəkkür edirəm. Burada bizi ilə bu gözəl günü bölüşdürüz. Allah Hacı İskəndərə rəhmət eləsin. Fərqi yoxdur. O haradadır? Hansı torpağın altındadır? Yəni Azərbaycandadır, Azərbaycandan kənardadır, Bakıdadır, fərq yoxdur, haradadır. Şəhid harada varsa, o torpaq müqəddəsdir. O getdiyi yeri müqəddəs edən adamdır, onu müqəddəs yerə aparmaq lazımdır. O haradadır, harada varsa, onu qəbrəsdirsa, o özü müqəddəsdir. Hamınıza təşəkkür edirəm. İnşallah bir neçə müddətdən sonra burada bir daha başqa bir, yəni bu stendlə bağlı kiçik bir muzey açılışı olacaq. Onu da dəvət edəcəm sizə. Çox sağ olun, hamınıza təşəkkür edirəm. Sonra bir çay süpürəmiz olacaq, bir belə də şirinli süpürəsi olacaq. Xaç edir ki, siz də iştirak edin. Biz kənd çay içib gedə bilərsiniz. Buyurun, gəlin.